Xanımlar və bəylər, hər vaxtınız xeyirli olsun, günümüz uğurlu keçsin. İnşallah Allah hər kəsə gözəl mənzil qismət eləsin. Kristal bir yaşayış kompleksindəyik, tam mərkəzdə, bazarın qarşısı. Bu gördüyünüz binada gözəl mənzilimiz çıxıb, 65 kvadrat, kupçalı, ipoteka yararlı, əşyalı. Daxil olaq bir də mənzilə tanış olaq. Daxil olduq mənzilə doğru. Geniş belə koridor hissəsi var gördüyünüz kimi. Sef qapından təmin olub, Wi-Fi-nə kimi var. Orijinal iki otaq xanımlar və belə kristal bir yaşayış kompleksinə kupçada əldə. Giriş hissəsi belə bir dənə geniş giriş hissəsi var. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Burada yerləşir bir yataq otağımız. Evdə görünən əşyalarla birgə satılır xanımlar və bəylər mənzilimiz. Kondisionerində kimi var. Yataq dəstidir, pərdədir, lüstrdur. Hamısı quraşdırılıb tam qaydasındadır. Gəlin, gəlin bu gözəl mənzilimizi təqdim edim sizə. Burada yerləşir sanitar qovşağı. Sanitar qovşağı bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır. Burada yerləşir mətbəx, mətbəx mebeldir, soyuducusu, paltar yuyan maşın, qaz, aspirator, hamısı quraşdırılıb tam qaydasında. Burada da yerləşir eyvan. Gəl bir dənə də eyvanını göstər. Sistemi kombidir dəyərli izləyicilərimiz. 9 mərtəbəli binanın yerləşir 5-ci mərtəbəsində. Tam təmirli. İpoteka yararlı xanımlar və belə. Burada yerləşir isə bizim gözəl, geniş, səliqəli qonaq otağımız. Divandır, stol, stuldur, gördüyünüz kimi pərdərdir, 2 dənə kondisioner var. Bax, televizor TV setinə kimi quraşdırılıb xanımlar və bəylər. Kristal bir yaşayış kompleksi mərkəzdə, məktəblərə, bağçalara piyada bir məsafə. 65 kvadrat, 118 min manat ipoteka yararlı. Real alıcı olsa təbii ki, endirim olunacaqdır. Bu son deyil. Qaçırmayın dəyərli izləyicilərimiz. Buyurub yararlana bilərsiniz. Sağ olun.